Xırdalanda qanuni 2 otaqlı bir mənzil çəkib təqdim edirəm. Çox yaxşı kvadratdır. Belə kvadratlarda çox nadir hallarda qanuni 2 otaqlı mənzil olur. Mənzil Xırdalanın yaxşı yerində yerləşir. Mərkəzi prospektin kənarında. 2 otağa düzəlmə deyil. 47 kvadratdan ibarətdir. Gördüyünüz koridoru metlaq döşənilib və yeri isti poldur. İlk öncə sanitar qovşağı ilə tanış olaq, sizə təqdim edim. Yaxşı təmir olunub. Buranın da yeri isti poldur. Sanitar qovşağı birlikdədir, ayrı-ayrılıqda deyil gördüyünüz kimi. Təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Yaxşı qapılar qoyulub. Ümumiyyətlə təmir yaxşı olunub. 47 kvadratdan ibarətdir. Və kvadratı 1000 manata təklif olunur. Gördüyünüz bura yataq otağıdır. Pəncərəsi çölədir. Otaqdan otağa deyil, pəncərəsi. Bu mənzil 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir, dəyərli izləyicilər. Keçək buradan mənzilin qonaq otağını təqdim edim sizə. Bura mənzilimizin qonaq otağıdır. Geniş, işıqlı qonaq otağı var, ölçüsü yaxşıdır. 47 kvadratdan ibarətdir ümumilikdə. 1 kvadratda 1000 manata təklif olunur. Bura mənzilimizin mətbəxidir. Buranın da ölçüsü kifayət qədərdir, normaldır. Sadəcə o əlavə bəzi əşyalar, qapılar burada olduğu üçün tam görsənmir, üzrlü hesab edin ona görə. Mətbəxdən eyvana çıxışı var. Eyvanı görürsünüz. Kombinin yeri bura yığılıb təbii ki. Binanın qarşısı bu cür açıqlıqdır. Binada yaşayış var artıq, yeni tikilidir. 47 kvadratdan ibarət bu mənzil 47 minə təklif olunur. Daha ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olmağı unutmayın, videonu bəyənin və qeyd olunmuş nömrəyə əlaqə saxlayın, ətraflı məlumat əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.